Beynəlxalq Süd Günü ilk dəfə 1981-ci ilin sentyabrında qeyd olunub. O vaxtdan Beynəlxalq Süd Günü sentyabr ayının hər üçüncü çərşənbə axşamı qeyd edilirdi. 2001-ci ildə Birləşmiş Krallıq tərəfindən təklif olunan qətnamə ilə 2002-ci ildə BMT Süd Günü üçün 21 sentyabr tarixini dəqiq tarix kimi müəyyənləşdirib və bu tarixi Ümumdünya Atəşkəs Günü elan edib. Beynəlxalq Sülh Günü BMT-nin New York'daki baş qərargahında yerləşən sülh zənginin çalınması ilə başlayır. Yaponiya parlamentinin hədiyyəsi olan bu zəngin üzərində Yaşasın Mütləq Dünya Sülhü sözləri yazılıb. 2007-ci ildə BMT-nin baş katibi sülh zəngini çalaraq dünyanın bütün döyüş əməliyyatlarını, ədavəti 24 saat ərzində dayandırmağa və bir dəqiqəlik sükuta çağırmışdı. Silahların susmasına, qeyri-zorakılığa həsr olunan Beynəlxalq Sülh Gününün bu iki mövzusu diqqəti daha çox aktual sülh və demokratiya məsələsinə cəlb edir. Bugün qüdrətli və güclü orduya malik Azərbaycan və onun prezidenti Ali Baş Komandan İlham Əliyev də xalqın sülh arzusunu ifadə edərək, münaqişənin sülh yolu ilə qan tökülmədən beynəlxalq hüquq çərçivəsində həlli istiqamətində əməli işlər görür. Sülhün qorunması, insanların əmin-amanlıqla yaşaması, amansız müharibələrin, hər cür zorakılığın dayandırılması arzusu bütün tarix boyu bəşəriyyəti düşündürür.